Futbol üzrə Bolqarıstan çempionatında qalmaqal yaşanıb. Birinci divizyonda qalmağa çalışan Carska Selo komandasının futbolçuları Yusufa Yaffa və Martin Kavdanski Lokomotiv Sofia ilə görüşdə penalti vurmaq üçün mübahisə ediblər. Martin Kavdanski pək krayno nastoyatelen, çi nyama Yusufa Yaffa da ispolni. Əsas vaxtda artırılan dəqiqələrdə yaranan vəziyyətə klub prezidenti müdaxilə edib. Stoyni Manolov Qambiyalı futbolçunu itələyərək cərimə zərbəsini kapitan Kavdanskinin vurmasını tələb edib. Stoyni Manolov собственника на Царско село да влиза на терена за да убеди вероятно Юсуф Яфа, че няма той да е изпълнителя на дуспата, сега пък ще се наложи на стюардите. Kavdanski isə penaltidən yararlana bilməyib. İstiqaməti düzgün təyin edən Lokomotivin qapıçısı Damyan Damyanov topu tutmağı bacarıb. Qeyd edək ki, bir-bir hesabı ilə başa çatan qarşılaşmanın nəticəsinə əsasən Carska Selo komandası Yüksək Liqanı tərk edib. Bu hadisədən sonra klub prezidenti Stoyni Manolov azarkeşlər tərəfindən tənqidə məruz qalıb.